bunların vətənləri bura idi. Özləri Azərbaycan qanı daşıyırdılar. İndisi deyirdi, biz Ukrayna sevirik Ukraynada. İkisi də həlaş oldu. Biri 5 ay bundan qabaq, böyük 29 yaşında Zülfüqar. 26 yaşında da bir həftə bundan qabaq da ikinci oğlumu tapşırdım torpağa. Ukraynanın azadlıq və suverenliyi uğrunda gedən müharibədə döyüş tapşırığını yerinə yetirərkən aldığı ağır yaralardan həlak olan Eminov Teymur Asif oğlunun məzarının yanındayıq. Dəfn olduğu vaxtdan 7 gün keçir. Hazırda yaxınları, qohumları, dostları məzarının yanındadırlar və onun ruhuna Quran oxunur. Ukraynanın ərazi bütövlüyü uğrunda gedən müharibədə əslən Kürdəmir rayonundan olan 1998-ci il təvəllüdlü Ukrayna vətəndaşı Eminov Teymur Asif oğlu Donetsk vilayətinin Revnopol kəndində gedən döyüşlərdə həlak olub. Teymur müstəqil və azad Ukraynada uşaq böyütmək arzusunda idi. Lakin Rusiya-Ukrayna müharibəsi başlandı və o könüllü olaraq Ukrayna torpaqlarını Rus işğalçılarından müdafiə etmək üçün orduya getdi. Atası Eminov Asif, Teymurun təxminən 5 ay əvvəl Donetsk döyüşlərində böyük qardaşının həlak olduğunu bildirdi. Lakin bu, onu sarsıtmadığını və sona qədər mübarizə aparacağını dedi. O, özü deyirdi ki, yox, mən müharibə qutarıncan döyüşəcəm. Özdə bütün ən qariyyatçı toskaların hamısında olub. Hamısında. Donetsk, Lugansk, Zaporojiz. Xırson hər yerdə müharibənin ən güclü yerlərinə bulara. Bunların vəzifəsi şey bunları öyrətmişlər. Bunların şey optlar böyük olduğuna görə bunları həmişə şey qaryaçı ən şey lazım ən şey, çətin yerlərə, ən şey, sürojun yerlərə bunları yollayırdılar. Teymur yollayırdılar. Teymurun hərbi təcrübəsi yox idi. Amma o daim yoldaşlarından öyrənirdi. Bu müddət ərzində Teymur ən şiddətli döyüşlərdə iştirak etdi və buna görə də bir neçə medal aldı. Qohumları Məmmədov Səlim Teymur haqqında öz xatirələrini bizimlə bölüşdü. Elə uşaqlıqdan o çox vaxt ilə mənim özümü yanımda böyüyüb, çox belə ürək istəyən, nə bilim, canlara dəyən balı idi. Allah atası ona səbir versin, o uşaq gözümüzün qabağında böyüyən, vətənpərvər həmişə Ukrayna haqqında, Azərbaycan haqqında soruşurdu bizdən balaca vaxtı. O bilirdi ki, onun iki vətəni var. Belə qədər, onu da danışmanın onun haqqında heç şey az olamaz. Çünki o uşaq elə bir oğul olub ki, atıya, anada həmişə böyük hörmət olub. Dayıya, əmiyə, həmişə gözümüzdə belə, nətər deyim, lazım olan vaxtı, müharibəyə qədər deyilə, həmişə yanımızda böyüyüb. İndi onun da bəxt talihi belə gətirdi. Teymurun 26 yaşı olmasına baxmayaraq, qarşısına qoyulan bütün vəzifələri yerinə yetirən bir insan idi. Onun gözlərində heç vaxt qorxu olmayıb. Son müsahibim əmsi Eminov Çingiz mərhumun Ukraynanı çox sevdiyini, onun vətənpərvərliyini xatırladı. Mən orada Teymuru çəkdim, böyle dedim, qardaş oğlu görsən də 28 yaşında bu cürlə oğlan getdi də qardaşındır. Sən gəlsənə bu işə getməyəsən də, getmə. İndi bir daha müsibətdir. Orada da ki, o həmişə deyirdi ki, orada bizi kimi vayenlilərin çoxu göydən yağan qıratlarla, böyrə düşənlə, minamiyotla, yadla gedir, deyir. Üzbəyə çox döyüş olmur, deyir. Elə ikisi də o bəlaya getdi, bu da o da. Bu cürlə də getdi, neçə illərlə başqa ölkələrdə təlim keçdi ki, mən vətənimlə ölkə gedib döyüşəcəm. Nə qədər üzüm qırmırdı ki, üzümü vətən Ukraynada müharibə qutarandan sonra üzümü qırxacaq. Xatirəsini yad etməyə qohumları, dostları və hərbi yoldaşları gəlmişdi. Kiyev şəhərindən Seymur Şixəliyev, Ceyhun Şükürovlu, Amerikan səsi üçün.